Azərbaycan adının mənası nədir? Bu mövzu bugünə dək müxtəlif manipulyasiyaların edildiyi və yalan məlumatların verildiyi bir mövzu kimi qalmaqdadır. Azərbaycanın ismi ilə bağlı bilə-bilə yalan iddialar irəli sürənlər arasında təkcə pan-farsist, pan-iranist və anti-türk mövqelilər gözə dəymir. Qısacası, Azərbaycan ismi bir çoxlarının yuxusuna haram qatır. Bəziləri Azərbaycan ismini tarixdən və bugünümüzdən silməyi böyük İrana birləşməyin başlanğıcı kimi, Azərbaycan türklərinin milli vətənpərvərlik duyğularına, dövlətçilik müstəvisində çoxlarına göz dağı olan Azərbaycan kimliyinə açıq düşmənçilik edənlərdir. Belələrinin iddialarını çürütmək üçün gerçəkləri ortaya qoymaq vacibdir. Hələ Sovetlər İmperiyası dövründə tarixçilər arasında ümumi yanaşma bundan ibarət idi ki, Azərbaycan ismi güya Atropatena ismindən götürülür. Bu adınsa mənası fars dilində od qoruyan deməkdir. Bu müddəadan çıxış edənlərin istinad mənbəyi Abbasqulu Ağa Bakıxanovun Gülistani İrəm əsərində Azərbaycan ismi ilə bağlı söylədiyi subyektiv fikirlər idi. Qeyd etdiyimiz müddəadan bugün də gembol istifadə olunur. Bu həqiqətdən uzaq fərziyyəyə görə Azərbaycan ismindəki Azər hissəciyi fars dilində od deməkmiş. Lakin bunu söyləyənlərin unutduğu 3 əsas təkzib edilməz məqam var. Birincisi, milattan öncəki minilliyi hələ bir kənara qoyaq. Erkən orta əsrlərdə belə fars dilli qaynaqlarda və daş kitabələrdə Azərbaycan isminə rast gəlinmir. Halbuki elə həmin erkən orta əsrlərdə Bizans qaynaqlarında Kaspi dənizi sahillərində Adarbiqan adlı məmləkətin olması qeyd olunurdu. Teofilak Simokattanı bura misal gətirmək mümkündür. Əgər Azərbaycan ismi fars mənşəli olsaydı, əlbəttə ki, fars sasanilərin 400 illik hökmranlığı dövründə bu ismə biz onlara məxsus qaynaqlarda rast gələrdik. İkinci mühüm məqamsa budur ki, fars dilinin izahlı lüğətinə bugün istər əyani şəkildə, istərsə də internet resursları, mobil tətbiq əlavələri üzərindən PDF formatında bir çox insanın əli çatır və həmin izahlı lüğətdə od mənasını verən Azər adlı leksemə rast gəlinmir. Fars dilində od elə atəş sözü ilə ifadə olunur. Üçüncü məqam ondan ibarətdir ki, Azərbaycan əhalisinin milattan öncəki minillikdə atəşpərəslik inancında olması fikrinin özü mübahisəlidir. Belə ki, Əhəməni və sonraki Sasani dönəmində atəşpərəsliyin Pers hökmdarları tərəfindən Azərbaycan coğrafiyasında zor gücünə yayıldığını, atəş dininin bu bölgədə özünü təsdiq edə bilmədiyini, əhalinin böyük qisminin ilk fürsətdəcə bu dindən imtina edərək yenidən tək tanrıçı inanclara keçdiyini ən azı Qafqaz Albaniyasının nümunəsində bilirik. Tarixdən bəllidir ki, Azərbaycan xalqı həmişə öz milli dini dəyərlərinə hörmətlə yanaşıb və özünə aid olan heç nəyi dağıdıb məhv etməyib. Əgər atəşpərəslik bizim öz dinimiz olsaydı, bugün müsəlman olduğumuz halda İsevilik inancı dövrünə aid monastırlarımızı və məbədlərimizi necə qorumuşuqsa, od məbədlərini və atəşşahları da eləcə qoruyardıq. Quzeyli güneyli Azərbaycan ərazilərində isə günümüzdə bir dənə də olsun yaşı 1000 illə ölçüləcək od məbədi yoxdur. Yəni, babalarımızın dini inancının güya atəşpərəslik olması və bu səbəbdən də Azərbaycan adının mənasının od qoruyan olması barədə fərziyyənin gerçəkliyi əks etdirmədiyi bu söylənilənlər fonunda aydın olur. Deməli, Azərbaycan sözünün fars mənşəli olması barədə iddiaların heç bir ciddi elmə əsası yoxdur. Azərbaycan ismi bizə görə yalnız və yalnız türk dillərinin lüğət bazası əsasında izah oluna bilər. Belə ki, diqqət yetirdikdə, burada üç sözün bir arada istifadə edildiyini görmək mümkündür. Azər, bay və can. Adın ilk işləndiyi qaynaqlarda, o cümlədən İslamın gəlişi dövrlərinə təsadüf edən ərəb mənbələrində sonuncu hissəciyi bizlər qan şəklində görürük ki, bu da xaqanlıq anlamına gəlirdi. Akademik Mirəli Seyidov, Profesor Qiyasəddin Qeybullayev, Profesor Yusif Yusifov və digərləri Azərbaycan ismindəki əsas komponentləri az, ər və bay şəklində qeyd edərək, bay hissəciyinin qədim türklərin əsilzadə zadəgan təbəqəsi olan bəyləri ifadə etdiyini vurguluyublar. Adın ilk hissəsində diqqəti cəlb edən Azər kəlməsinin prototürk boylarını ifadə etdiyini tədqiqatçı alimimiz Firudin Ağasoğlu özünün Azər xalqı və Azərbaycan türklərinin İslama qədərki tarixi adlı əsərlərində çoxsaylı ciddi dəlil və faktlarla qeyd edir. Digər tədqiqatçı alimimiz Həsən Həsənov da özünün Makedoniyalı İskəndər və Atropat adlı əsərində tərəfimizdən deyilənləri tarixi qaynaqların məlumatları əsasında təsdiq edir.
Türkiye tarihçi alimlerinin Azerbaycan ismini Hazar beylerinin vatanı şeklinde izah etmesi de Azerbaycan adının Türkçe olduğunu ve ilk Türklerle bağlı olduğunu gösterir. Netice itibariyle Azerbaycan isminin leksik mənasının Azer beylerinin xaqanlığı anlamına geldiğini aydın şekilde görmek olar. Bu ad yozumundan başka Azerbaycan isminin mənasıyla bağlı söylenen bütün versiyalar hakikaten uzak ve Rusya ve İran tarixşünaslığının bizlere yönelik saxta konsepsiyasına xidmət edən fərziyelerdir ve hiçbir ciddi tarixi əsası yoxdur.